Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Azərbaycan Milli Elm Akademiyası dünən Xəzər dənizində baş vermiş güclü partlayışla bağlı briefing keçirib. Respublika Seismoloji Xidmət Mərkəzinin direktoru Qurban Yetirmişli bildirib ki, vulkan Daşlıada deyilən yerə yaxın ərazidə püskürüb. Bu vulkan çoxdandır püskürmürdü. Sonuncu dəfə 1945-ci ildə püskürüb. Dünən vulkan 8 dəqiqə ərzində püskürüb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdürü Rasim Səttarzadə isə qeyd edib ki, dünyada olan 900 palçıq vulkanının 300-ünə Azərbaycanda rast gəlinir. Ona görə də baş verən hadisəni başqa şeylərlə əlaqələndirib, şayə yaymaq düzgün deyil. Müəyyən araşdırmalar aparılıb. Hazırda hava küləkli olduğu üçün həmin əraziyə yaxınlaşmaq mümkün deyil. Külək kəsən kimi mütəxəssislər həmin əraziyə gedərək nümunələr götürəcək. Ətraf mühitə dəymiş ziyanla da bağlı araşdırmalar aparılacaq deyə briefingdə bildirilib.